Günlərin bir günü təxmini 16-15 yaş olardı. Təxmini, belə yadımdadır. Həyətdən gəldim evə. Girdim evə, döndüm, belə nənə kimi məmək göndəyibmiş. Mətbəxə keçdim. Çay süzdüm özümə. İsti suydu ya çay. Belə içdim. Ayda, dilim yandı. Qaynarmış. Dəhşət qaynarmış da. Yəni, bir sənə idi, inanılmaz da. Hələ zil burada dövrə, qışqırdıq hələ burada dövrə, onun sonrası var. Ona da özümüz. Ay, dilimi tutar, gəldim, kranı açdım belə, dilimi çıxartdım belə suya, su, yəni xeyir olmadan, neyim? Bizdə də iki dən soyuducu var idi. Biri içərdə idi, hə, imkanımız yaxşı oldu. 15-16 yaşında. Hə, 15-16 o vaxtlardan sonra belə. O vaxtda iki dən soyuducu bilirsiniz nə deməkdir. Hə. Sizdə video olub, yüz var, maqnet. Var, olub. İndirə kimi adını deyə bilərəm, Supra. Sonra son, taşıb belə də, hə, çox olur. Hə, olaraq atlandı. Bir belə soyuducu, bir də o vaxtın soyuducu var idi, o belə açılırdı, sovetin. Aha. Onda daha çox olurdu buzluq. Belə açdım, qardaş. Belə elədim ki, buzu qoyum dilimə, o buz çıxmadı. Dedim, qoy, dilimdən belə eləyim buzu. Hələ bir dənə belə eləyən kimi şap dilim yapışdı ora. Vallahi bir dirəm. Bir əri döymüş arvadı, üstəli it də qapdı bu da. Qardaş. O dilin başıma bəladı odur ya. Valla budur. Dilin dalıca nə qədər gedib bu, ha? Hələ gedir, yoldadır. Yaş ət olur, rəyi yapışdırır. Yapışdın oraya. Onu çıxardan bizə. Buza gedir, bu buza gedir. Buza gedir. Buza gedmişəm. Aha. Yapışmış, ha. Dilim yapışdı qaldı orada. İndi belə dil tutanda belə danışamıyorsan axı. Dil çıxmır. Aha. Aa, boşum, aa, getirsin. Mama da oradan ki, bəs ayıbdır qonşular axşamız. Yenə, aa, aa, mən şey, hay verəm. Orada sən səs. Səsin orada Allah edirəm. Bilmirəm, orada açıb yoxsa. Buna bizim... görə şəxsən özümə təşəkkürümü bildirirəm. Mən şübhələnmişdim. Bütün şübhələrim özümə... Orada bildim ki... Ay mənim da. Din səsim var. Namik, ağlıma gələrdi o sualı tapasan. Mənə elə gəlir ki, bunu sən belə təhsilə yönləndirsən yaxşılarda. Məsələn, başqa müğənnilər var, səsi açılmır, zilləri yoxdur. Məncə də. Demə, kurs keçə bilərsən. Kurs keçə. Kurs keçə. Öncə dilin çayda yanmalıdır. Yanmalıdır, sonra buzluğa qoyursan. Sonra dilivi qoyursan buzluğa, yoxsa yox. Buzu dilivə qoymaqdan sonra. Dilivi buza qoyursan. Ora girirsən, aha. Qoy bir daha sonunu danışın. Açılır səs. Açılır. Ayla. Qışqırıq, qışqırıq. 3-4 dəqiqədə mən orada qaldım. Fikirləşdim ki, çıxardım, ərisin, olmaq gedəcək. Dalı var, üzülsün. Mənə heç kim cavab vermədi, bax. Mama da qonşular keçir, qonşulardan ayır. Ayıbdır, hə, seriala baxmalıdır. Uşaq ölür orada qonşulardan ayır. Nərəm, rəhmət, nərəm sağ idi. Razı, malım. Bir dənə belə elədim. Çıxıb. Bir, iki, üç, bax, belə gəldim, otağa girdim. Bir dənə belə elədim. Qan su yerinə. Nə danışırsan? Vallahi edirəm. Qanlı qadalı yollar keçmirsən. Vay, aləm deydi bir-birinə. O vaxt, o periksdə, periks. Danışıra bilmirsən. Allahım da olsun, vallahi. Yazmağı da orada öyrəndin, onda öyrəndin. Hə, belə. Qanı görəndən sonra, ləkə bu bayaqdan ona görə qışqırılmış. Valla, orada olan söhbəsi. Səsin orada açıb. Bax, Allah... səs orada tapılıb ki, bilmirəm, bu belə qışqıran da səsi belə. Hə, ondan sonra qaldı beynimdə, aa, evdə qışqıra. Amma bakal dərsləri mən bitirmişəm də, universitetdə və ayrıca da bakal dərslərinə gedmişəm, bəli. Bəli, bəli, bəli.